Ağsaqqallı fermerlər isə gəlir əldə edə bilmədiklərindən üzüm bağlarını kütləvi ləğv edirlər. Son illər məhsulun yaxşı qiymətə satışını həyata keçirə bilməmələri və rayon ərazisində soyuducu anbarların olmaması fermerlərin bu qərara gəlməsinə səbəb olub. Texniki sort üzümləri bölgədə müəssisə olmadığından azaltmaq məcburiyyətində olan fermerlər kəsilmiş üzümlərin yerinə meyvə bağları salırlar. Gördüyünüz bu ərazi ötən yaya qədər üzüm sahəsi olub. Bağ sahibi bu ərazidən yaxşı məhsul da əldə edib. Amma son vaxtlar üzüm bağlarından gəlir əldə etməməsi səbəbindən bağdakı üzümlərin təxminən 80 sotunu məhv etmək məcburiyyətində qalıb. İndi isə bağda bu üzüm köklərindən başqa heç nə görmək mümkün deyil. Ağstafa rayonunun Qarahəsənli kənd sakinləri Əhmədov qardaşları 17 ildən çoxdur ki, üzümçülüklə məşğul olduqlarını deyir. Bu müddət ərzində üzümdən yaxşı daha məhsul əldə ediblər, ta ki son illərə qədər. İmal müəssisələrinin olmaması səbəbindən onlar ya süfrə sortlarına üstünlük verir, ya da tamamilə həmin üzüm növlərini ləğv edirlər. Əvvəllər çox yaxşı qiymətlərə verirdik, çünki Qazax rayonunda Daşsalalı kəndində çaxır zavodu var idi, onlar da qəbul edirdi. Amma indi çətinlərlə üzləşirik. Yəni çəkdiyimiz xərci ala bilmirik, bazarda çox ucuzdur. Dərmanlar baha, qazancımız az olur. Ona görə azaltmağa başlamışam üzümü. Məcbur olub 20 qəpik, 25 qəpik, o vaxt sezon vaxtı 25 qəpiyə, 20 qəpiyə satır. Bir zavodumuz olsaydı, bir çaxır zavodu, üzüm zavodu olsaydı biz heç kəsməzdik, xeyir görərdik. İndi də baxıram, xeyir yoxdur, yarım hektarını ləğv eləmişəm. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin bitkisili sektorunun rəhbəri də sakinlərin sadaladıqları çətinlikləri təsdiqləyərək bildirdi ki, məsələ ilə bağlı Kənd Təsərrüfatı Nazirliyinə təkliflər göndərilib. Soyucuzanbar tikilərsə də vətəndaş bugün əldə etdiyi o məhsulu soyucuzanbarda saxlayıb qış aylarında istədikləri qiymətdə sata bilərlər, gəlir əldə edə bilərlər. Kənd Təsərrüfatı Nazirliyimizə, onlar da bu işlərlə tez-tez maraqlanırlar. Biz də həmişə bu haqda təkliflərimizi vermişik ki, rayonda yaxşı olardı ki, üzüm emalı məntəqələri soyucuzanbarlar quraşdırılsın. Qeyd edək ki, Ağstafada 476 hektar sahədə üzüm bağı var. 466 hektarı məhsul verən, 10 hektarı isə yeni salınan bağlardır. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Elvin Əliyev, İTV Xəbər, Ağstafa. İTV Xəbərdən bu saata çatdırmaq.